Qərimət bəy, bu çox ciddi bir sualdır və müəyyən məntiq də var. Mən hesab edirəm ki, şahsən Azərbaycan və Rusiya arasında gərginlik, gerçək gərginlikdir. Həqiqətən də Rusiya istəyir ki, Azərbaycanın üzərində təsirini daha da artırsın. Azərbaycan hakimiyyəti də xalqı da güya özünü belə deyək, təqsirkar kimi, borclu kimi hiss eləsin və bundan istifadə edib Azərbaycanın üzərinə əlavə öhdəliklər qoysunlar. Bundan əvvəlki suala cavab verən zaman mən təqribən o barədə danışırdım ki, daha nələri bizdən istəyirlər. Həm Qarabağ münaqişəsinin bitməməsi və bizim buna çalışmamağımızı istəyirlər, həm oradakı o qondarma rejiminin varlığı ilə bizim barışmağımızı istəyirlər, həm onların burada əbədi, ən azı 10 illərlə qalmasını bizim qəbul etməyimizi istəyirlər. Rusiyanın hərbi siyasət sferasından çıxmamağımızı istəyirlər. Türkiyə və NATO silahları ilə silahlanmamağımızı istəyirlər. Məs yenə də əvvəlki kimi milyardlarla dollarlıq Rusiyanın keyfiyyətsiz və köhnəlmiş silahlarını almağımızı istəyirlər. Azərbaycanın bir dövlət olaraq tam olaraq Rusiyanın nəzarətinə keçməsini istəyirlər. Təqribən biz Belarusun nümunəsində görə bilərik ki, nələr istəndir. Baxın. Belarus əslində Rusiyaya o qədər sıx bağlıdır ki, ittifaq dövləti də yaradıblar. Həddindən artıq sıx bağlıdır Rusiyaya. Demək olar ki, bu günləri oradakı hakimiyyət də Rusiyanın hesabına ayaqda qalır. Amma bundan da narazıdır Rusiya hakimiyyəti və Rusiyadakı həmin o imperiya pərəst qüvvələr. Onlar istəyirlər ki, ümmetlə Belarusu tam olaraq özlərinə qaçsınlar və orada dövləti faktiki özləri idarə etsinlər. Bu bir konsepsiyadır. Yəni əgər bunu Belarusda istəyirlərsə, bunu Ermənistanda da istəyirlər. Bunu Azərbaycan da istəyirlər və əslində Jurnovskinin bizə deməsi ki, Azərbaycan da Ermənistan da gəlsin, birləşsin Rusiya Federasiyasına. Çox açıq şəkildə. Demir ki, bizimlə inteqrasiya eləsin, kollektiv təhlükəsizliyin müqaviləsinə qoşulsun, Avrasiya birliyinə qoşulsun. Deyir ki, gəlib qoşulsunlar Rusiya Federasiyasına bir mənalı şəkildə. İstəkləri ciddidir və Azərbaycan üçün əlbəttə ki, qəbul edilməzdir. Ona görə də mən şəxsən hesab elirəm ki, müəyyən bir gerçək, cərgincilik var bu münasibətlərdə və ona görə də onlar İlham Əliyevin şəxsən özünü də təhdid elədilər. Ona xoş olmayan sözlər dedilər, ona xoş olmayan məsələlərin üstünü vurdular. Onu demək olar ki, dilə gətirdilər bütün xalqların qarşısında Açıq ifadə etdilər ki, onun hakimiyyətdə qalmasının səbəbçarı Rusiyadır. Bu ağır sözü idi. Onun xarismasına zərbə vuran bir söz idi. Onun hakimiyyətinin xarici dairələr tərəfindən dəstəkləndiyini təmin edildiyini göstərən bir söz idi. Onu da dedilər. Yəni ona görə mən hesab elirəm ki, açıq gərginlik gerçək gərginlikdir. Amma sizin sualın motivini, arxasındakı elə deyək, zərurəti də başa düşürəm və istəyirəm onu izah edim ki, Bizim izləyicilərimizdə məlumat olmayanların hamısının xəbəri olsun ki, nəyə işarə edilir deyiləndə ki, Azərbaycanla Rusiya arasında bəlkə danışılmış bir gərginlik tamaşasıdır, danışılmış döyüşdür. Bunu deyən ekspertlər nəyə nəzərdə tuturlar? Onu nəzərdə tuturlar ki, hörmətli izləyicilər, hörmətli həm vətənlər. Bölgəmizdə xüsusən Avropa Birliyinin təşəbbüsləri artır Və ümumiyyətlə qərb dünyası demokratik düşüncə ilə güclənir. İndi biraz əvvəl vurğuladığımız həmin o Belarus hakimiyyəti də artıq davam gətirə bilmir. Rusiyanın özü belə bu birləşmiş qərbün qarşısında geri çəkilməyə məcbur olur. Biz bunu Ukrayna böhranında gördük. 100 minlik ordunu necə sakitcə geri çəkməyə məcbur oldu. Biz Ermənistanda gördük ki, bu qədər güclə, qüvvətlə Bu qədər böyük hərbi məğlubiyyətlər yaşamış Paşinyan hökumətini devirə bilmədilər. Ona görə də bir halda ki, biz əvvəlki müsahibələrdə danışmışıq. İlham Əliyev və Vladimir Putin ideoloji silahdaşdılar. Onlar demokratiyanın regiona buraxılmamasında eyni mövqeydən çıxış edirlər. Onlar görürlər ki, Azərbaycan üçün günü-gündən çətinləşir Qərblə münasibətləri dialojiləşdirmək, yaxın buraxmamaq. Çünki həm Türkiyə ilə inteqrasiya prosesləri var, həm də Avropa Birliyi elə təkliflərlə gəlir Azərbaycanın üstünə ki, Azərbaycanın ona yox deməsi üçün hansısa səbəblər olmalıdı. Axı Azərbaycan xalqı da görür bu prosesi. Avropa Birliyi deyir ki, sənə gəl milyardlarla avro pul verim. 10 milyardlarla sərmayə gətirəm. Sənə kömək edeyim, iqtisadiyyatını qur. Hüquq mexanizmini qur təhsilini yenilə, səhiyyəni yenilə, burada yaxşı məhkəmə hakimiyyəti formalaşdırar. Vətəndaşlarına vizasız gediş-gəliş təmin edəcək. Azərbaycan xalq görüşü bunların hamısı sərfəlidir. Amma Azərbaycan hakimiyyəti buna yox deyir. Nəyə görə yox deyir? Öz kürsüsünü qoruyub saxlamaq üçün yox deyir. Ona görə də daha da gözdən düşür. Məs Azərbaycan hakimiyyətinə Avropa Birliyi və bütövüçdə Qərbə integrasiyadan imtina etməyə, dırnaq arası əsaslar yaratmaqdan ötrü bir sıra ekspertlər hesab eləyir ki, həmin bax bu danışılmış gərginlik vəziyyəti yaradılır. Yəni İlham Əliyevə şans verilir Avropa Birliyinə və digər qərb qurumlarına desin ki, Rusiya ilə münasibətlərimiz onsuz da gərgindir. Əgər biz gərmə doğru addım atsaq, daha da münasibətlərimiz pisləşər. Biz Rusiya faktorunu nəzərə almalıyıq və ona görə də Qərbə inteqrasiya kursundan imtina etməliyik. Əgər bu oyundusa, biz bunu tezliklə biləcəyik. Burada həqiqətin ortaya çıxmasına cəmi bir neçə ay vaxt qaldı. İlin axırında Avropa Birliyi ilə şərq tərəfdaşlıq ölkələrinin sammiti keçiriləcək. İlham Əliyevə də təklif olunur ki, Azərbaycan Avropa Birliyi ilə heç olmasa strateji tərəfdaşlıq sazişini, heç olmasa ona görə deyirəm ki, Digər şərq tərəfdaşlıq ölkələri assosiativ saziş imzalayıblar və qapılarını açıblar qərb sərmayəsinə və həmin ölkələrin dövlət quruculuğuna çox ciddi şəkildə pul qoyur Avropa Birliyi. Amma Azərbaycan heç olmasa özünün əvvəlcədən seçdiyi, 2016-cı ildə təklif elədiyi həmin bu strateji tərəfdaşlıq sazişini heç olmasa imzalasın. Onu da 5 ildir ki müxtəlif bəhanələrlə imzalamır və Azərbaycanı bir çox imkanlardan məhrum edir. Siz elə sadəcə baxın, həmin Azalın vətəndaşlara satdığı biletlərin qiymətinə. Qonşu Gürcüstanla müqayisədə mən bir-bir rəqəmləri xatırlatmayım, onsuz da sosial şəbəkələrdə çox yazılır bu barədə. 3-4 dəfə biletlər Azərbaycanda bahadır. Nəyə görə? Çünki Azal monopolistdir və Azərbaycan hökuməti imkan vermir ki, Avropa Birliyi ilə biz həmin o açıq səma razlaşmasına qoşulaq, Bakıya və Avropa ölkələrinə başqa aviya şirkətləri də sərbəst uçuşlar təşkil eləsin. Bizim banklarda kredit faizləri çox yüksəkdir. Nəyə görə? Çünki banklar bir ailənin yaxud da ətraflarındakı aliqahların monopoliyasındadır. Avropa Birliyi və digər oyunçular banklarla bura girə bilmirlər. Girsələr Ojus faizləm, hər kəsi kreditlə təmin eləyəcəklər. Eləcə də sığorta bazarı, eləcə də gömrükdəki həmin bu soyğunçuluq və bütün başqa sahələrdəki geri qalmalar. Bunun hamısı ilk növbədə Azərbaycanın Avropa Birliyi ilə həmin o şəffaf əməkdaşlıqdan qaçmağının səbəbidir. Və ona görə də indi əgər Azərbaycan hakimiyyəti iddia eləyirsə ki, Rusiya ilə birbaşa da gərginlik var, o zaman böyük bir güvvənin arxasına alıb Avropa Birliyi ilə sazişi imzalayıb ölkənin qapılarını da dünyaya açmağın heç bir alternativi qalmır ki. Nəyə görə bunu etməyəsən? Bir halda ki, onsuz da səni Rusiyadan təhdid eləyirlər, hətta dövlətçiliyin də təhdid edirlər, ərazi bütövlüyü ilə təhdid eləyirlər. Nəyə görə dünyaya açılmayasən? Xalqını o imkanlardan məhrum eləməkdə davam edəyəsən. Ona görə də biz bir neçə ayın ərzində biləcəyik. Əgər Azərbaycan hakimiyyəti ilə Rusiya arasındakı gərginlik gerçəksə, Azərbaycan hakimiyyəti Avropa Birliyi ilə haqqında danışılan həmin strateji tərəfdaşlıq sazişini imzalamalıdır və ölkənin qapılarını dünyaya açmalıdır. Yox, əgər oyundusa, o zaman görərsiz. Yadda saxlayın bu çıxışı. Bir neçə aydan sonra, deməli Azərbaycan hakimiyyəti müxtəlif bəhanələrlə həmin sazişin imzalanmasından imtina edəcək. Sonra da hökumətin sözçüsü olan Dırnaqarası ekspertlər və dırnaqarası müxalifətçilər çıxıb danışacaqlar ki, İlham Əliyevin başqa çaresi olmadı, Rusiyadan böyük təzyiqlər var idi. Avropa Birliyi ilə də biz saziş imzalasaydı bu təzyiqlər daha da artacaqdı. Əgər belə olsa, deməli indi yaşananlar razlaşdırılmış oyun imiş. Yox, əgər Azərbaycan Avropa Birliyinə üz tutacaqsa, o sadəcə imzalayacaqsa, deməli Rusiyayla hal-hazırda bizim şahid olduğumuz gərginlik geotek gərginliyi imiş. Bir neçə aydan sonra biz həqiqəti biləcəyik.